Bugünlerim bizim qazi qardaşlarımız Şəhidlər Xiyabanındadır. Bizim bütün batalyon 100 nəfərdən ibarət döyüş yoldaşlarımız Şəhidlər Xiyabanına gəlib. Allah səhəm şəhidlərimizə rəhmət eləsin. Qardaşımız, Allah cəmi şəhidlərimizə birinci rəhmət eləsin, Allah qazilərimizə uzun ömür versin. Müşfiq haqqında çox şey danışmaq olar. Müşfiq xalqımızın, Azərbaycanımızın qeyrətli, şərəfli, ləyaqətli oğullarından biridir. Müşfiqlə mənim ilk döyüş yolum, ilk tanışlığım Papravənddən başlayıb. Müşfiq bizə o vaxtı biz Çeçenlərlə bir yerdə gələndə bizi Müdafiə Nazirliyi Papravənddə göndərdi və Müşfiq bizə hikmət aldı, bir oğlana bələdçi kimi gəlmişdi. Və bizim Papravənddə, Şahbulaqda, Can Yataqda çox döyüşlərimiz oldu. Can Yataqda mən mühasirəyə düşdüm. Rəhmətli Müşfiq məni mühasirədən xilas elədi. Və bugünkü gündə də yaşamaq səbəbim, yaşamağımın səbəbi rəhmətli Müşfiq oldu. 30 ildən sonra demək, Müşfiq axtardı, tapdı məni. Telefon zənglərimiz oldu, amma nə yazıqlar olsun ki, bizə görüşmək nəsib olmadı. Gəl Müşfiqin işi çıxdı, görüşə bilmədik. Gəl mənim işim oldu, görüşə bilmədik. Bugün bütün şəhidlərimizin qarşısında, ruhu qarşısında baş əyirəm. Şəhid analarının, şəhid valideynlərinin, şəhid xanımlarının əllərindən öpürəm. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Nə gözəl, xoşbəxt biz xalqıq ki, biz azərbaycanlıyıq. Bu gözəl gündə biz torpaqlarımızın azadlığına qovuşduq. 27 ildən sonra, 28 ildən sonra bizə azadlıq nəsib oldu. Qarabağımıza getmək, Qarabağımızın havasını udmaq nəsib oldu. Hər birinizi öpürəm, bağrıma basıram. Mən sizin kimi xalqımın ləyaqətli, şərəfli, qeyrətli oğullarından qürur duyuram. Var olsun Azərbaycanımız, var olsun devlətimiz, var olsun xalqımız. Bütün xalqımızın qarşısında baş əyirəm. Öpürəm hər birinizi. Çox sağ olun. Allah rəhmət eləsin. Gözəl qardaşlar, bax, Quzanlıdan bir qazının oğlu həftədə bir dəfə gəlib elə burada ehsan verir, Allah qəbul eləsin. Gələn, gedən Şəhidlər Xiyabanına gələnlər əyləşir, çay içir. Allah ölənlərinə rəhmət eləsin, Allah qəbul eləsin. Şu an adı Orxandır, deyib, bax, oğlandır. Orxan, bəri bax, bizim. Allah babasına rəhmət eləsin, atası da qazidir, Qarabağ qazisidir. Gəlir, burada ehsan verir bu qaqaşlarına, sağ olsun. Allah kömək olsun, öz vəsaitinə dəstək olur. Bugün də qazilər qismətə bax, atasının döyüş yoldaşları da bugün qismət oldu, gəldi burada, çay içdir.